Birinci günden bizim misyamız ondan ibaretiydi ki Nurhani ile Mahmud'u evlendirek. Ama siz bilirsiniz, bu bizim psikologumuz da bilsin, Nurhani Hanım da bilsin. Aileli olup, Nurhani Hanım aileli olup, aileli oğlu ola, 3 yıl bundan kaba, öz evladın atasının üstüne, kaynanasının üstüne atıp, evden kaçıp. Sonra, bilmiyorum oğlan kaçıp, Mahmud'dan kaçıp. He. Sonradan bunlar birleşipler. Bile bir yerde de bunların da bir yaş 7 aylık bir uşakları var bunlar. Biz Nurhani Hanım'ı tapanda onun şahsiyet vesikası bile yok idi. 10 gün gözleri şahsiyet vesikası aldık. Akı bunları evlendirmek için Nurhani Hanım resmi surette boşanmalıdır. Boşanma prosesi de bir gün bir saat çekmir. Önce hiç onları evlendirmeye bekliyoruz. İndi Nurhani Hanım'la Mahmud Bey. Ben bunu demek istemiyorum. Bu çirkinlikti. Adaletin razılığını almışsınız evlendirirsiniz İlhan Bey'le. İlhan Bey, bize de özür istedim. Kardeş, əsəb verirsiniz axı. Deyirəm razılığı, reallığı görmək istəmirsiniz. Yok, ben başka şey danışıram. Məqsədiniz, yani benim sinirlerimden oynamadır. Ben gelim deyim, deyim sözümü sonra... Yok, açık şekilde deyin ki Peyman Bey, gelme verilişe. Məqsədi sizin sinirlerinizle oynamaqdır. Reallığı görün de onda. Ben başka şey deyirəm, siz başka şey deyirsiniz. Görün ne deyirəm de, bir dayanın da. Nurhani, senin tek Murat'tan boşanmağın için 600 manata yakın Space kanalı dövlət rüsumu ödeyim. Başa düştün? 600 manata yakın. Başa düştün bu məbləğlərdir. Hansı ki bu məbləğə bir dənə burada bir işçi bir ay işləyir. Gündə, sizi gündəli yedizdirmək. Az da olsa məbləğlə təmin eləmək. O ne sözdü? Bizim dalımızca ultimatum göndermişsiniz ki 15 günde 15 günde gelip gelirik bize hiç elememişsin, sen göndermişsin. Bəli. Mən deməmişəm olsun. Sadəcə demişəm ki, gəlib gedirik, yəni bizim evimiz adımız yoxda qalmaq üçün. Bizdən yani, sen evim mi ağırlandı? Yardım için, yani, kiraya kalmağım için ev. Ben sizden ev satıyorum. Ay bacı, ay bacı, ay hanım, ay hanım. Bu günleri, bu günleri. Eli kabarlı işçiler var ki kiraya da kalırlar. Seni birinci Mahmud maraqlandırır, yoxsa ev maraqlandırır hal-hazırda? Mahmud maraqlandırır, Mahmud geçsin işləsin. Məni, məni bu günləri, üzr, vəfat hanım, üzr istəyir. Nə bu günləri məni, nə Mahmud maraqlandırır, nə bu maraqlandırır. Məni ancaq o körpənin taliyi maraqlandırır. Axı bunlar heç biri ailə... O körpənin sənədi yoxdur. Sənədi yoxdur. Bunu doğan kimdir, əkən kimdir, kimdir, sənədi yoxdur. Bir dəqiqə İlham müəllim, xahiş edirəm. O körpəni əkəndə Nurhani sənə məsləhət eləmişdi. Yanlarında idi, o kişi. Nə? Nurhani ilə Mahmud o uşağı əkəndə. Yox. Bəli, niyə talihin səni maraqlandırmalıdır? Heç onları elə maraqlandırmır. Ay Peyman bəy, uşaq ata. Qardaş, onları heç elə maraqlandırmır. Nurhani maraqlandıran ədalətin planlarıdır. Ay Peyman bəy. Ədalətin planı zadı yoxdur burada. Ədalətin ümumiyyəti yoxdur. Uşağı dünyaya gətirmək bəy. Nurhani heç Mahmud maraqlandırmır. Yox. Maraqlandırır. Ay bəy, uşağın bir yaşı var. Bir yaş 9 ayını keçir. Bir yaş 9 ayın içindədir. Niyə danışmır o uşaq? Yani, yani o uşaq bu günləri heç olmasa bir kəlmə, iki kəlmə danışmalıdır, ana deməlidir, ata deməlidir. Ona görə ki, ana məşğul olmalıdır axı onunla. Hər gün ona ən azından... Bir dənə dədə deyir şu, dədə deyir. Ana məsuliyyətsizliyindən, ona görə deyirəm ki, ananın gəzi ağacı bala budaq budaq gəzər. Eynən, mən razıyam, bəli. Səni bugün Mahmud yox,
sən ər dalıcan qaçmaq əvəzinə, uşağının dalıcan qaçmalısan sən, balanın tarihi nə olacaq? Bəs İlham müəllim, mənə çox maraqlı gəldi. Əgər xanım birinci ailəsində uşağını qoymuşdusa evdə, atmışdısa digər atasının üzərinə və ikinci dəfə, siz əgər bu davranış edən bir insanı niyə ikinci dəfə evləndirmək istədiniz? Mənə çox maraqlı. Siz evləndirməmişik, nə də o uşaq əkəndə bizimlə məsləhət eləməyib. Yanlarında olmamışı. Sadəcə ola bu vəziyyətdə gəlimlər. Mənə belə məlumat verildi ki, yəni ki, zaten. İlham müəllimin olsunsa missiyası bu ailələri birləşdirməkdir. Mən başa düşdüm psixoloq xanımımız nə demək istəyir. Nurayinə xanım demək istəyir ki, siz niyə görə ərin 61 xanıma sahib çıxırsınız? Yox, uşağını atıb, ailəsini dağıdıb. O uşağını atıb, düzdür. Uşağını atıb, onun o evdə, o qayda. Biz əsl ailədən danışmırıq. Əsl belə ailə. Necə deyim, strukturundan, ailə, necə deyim, sütunundan danışmırıq. Biz sadəcə dağılmış bir ailə, viran olmuş bir ailə, çöldə qalmış bir xanımı. Mən bu günləri bir Azərbaycan gənci bədbəxt eləməyə çalışıram. Bunu daha dəqiq deysəniz, bu daha düzgün olar. Yox. Elə belə yanaşma edin. Çünki mən Nurayənədən də soruşsam ailə nədir, o da bilirsən Nurayənədən. Vaxt odur, bu günləri Nurani ilə Mahmud birləşsə, bəli, bir Azərbaycan gəncliyi taliyi ilə oynayacaq. Sizə bir söz deyim. Əgər onsuz da bunlar sizə bir söz deyim. Niyə Mahmud yetim kişidir? Nəyi tələdədir Mahmudun? O gənc çoxdan özünü bədbəxt eləməyə hazırdır. Amma biz bunu qabağın alıb və onu qorumağa çalışırdıq ki. Amma o yenə də Nurayənəni seçdi. Biz nəyə edə bilərik? Biz dedik Mahmud sən yanılıyıq. Onun 24 yaşı var. Onlar bizdən kömək istədilər. Kömək istədilər bizdən. İlham müəllim, siz 24 yaşınızda necə idiniz? Mən? Bəli. Necə 24 yaşınız? Yəni, 24 yaşınızda deyirlər ki, Mahmud uşaqdır, başa düşmür, onu tələyə salıblar və s. Yəni, 24 yaşında insan sizcə necə yəni? Mən 34 yaşına qədər oxumuşam. Universitet, ondan sonra doktorantura, sonra müdafiə, ancaq oxumuşam, heç evlənməyə vaxtım olmayıb. Mən zaten sual verdim axı Mahmud bəyə ki, siz bilirsiniz evliliyi, bir xanıma dedilər, bilmirik. Mən ancaq 34 yaşına qədər ata, ana, qardaş və öz elim, qabağa getməyim, televiziya, elmlər akademiyasında işləməyim və kitablar yazmaqla dərs. Mən bugün burada oturmağıma baxmayın. Mən yazdığım kitablar bu dəqiqə dərs vəsaitidir hal-hazırda. Məni, sadəcə olaraq Mahmud... Sizə bir söz deyimi, sizə bir söz deyimi. Mən özümlə heç kimi müqayisə eləmirəm. Mən məsəl üçün, bax, sizinlə, bax, görürsünüz, oxumusunuz, psixoloq olmusunuz. Cavanşir bəy sənət adamıdır. Peyman bəy araşdırmaçı jurnalistdir. Bu xanımımız Azərbaycanda ictimai birlik sədridir. Onun nə qədər məsuliyyətli işləri var. Gənclərə dəstəkdir, gənclərin arxasında durur, kömək edir. Amma ona baxmayaraq o xanımın ürəyində o qədər mərhəmət var. O qədər mərhəmət var. O xanım da istəyər kəsər ataramsız. Çünki dəstəkləyirsiniz, bir dəstəkləmirsiniz. Yəni, onlar çaşırlar qalırlar. Yox, bilirsiniz nədir? Çünki gənclərlə işləyəndə biz onların səhvini də deyirik. Səhvini də deyirik, düzünü də deyirik. Axı, bizi milyonlarla insanlar izləyir. Biz o milyonlarla insanın qabağında açıqlayırıq ki, bax, bunların bu səhvləri var. Amma buna görə bunları müdafiə edirik. O milyon insan da bunu görəndə deyir ki, mənim üçün də rahat. O milyon insan bunu görür, deyir, mən də bu davranışları edeyim. Siz bilirsiniz. Siz bilirsiniz. Sosial şəbəkədə məni yıxıb sürəyirlər, yıxıb sürəyirlər, yıxıb sürəyirlər. Mən elə gəlir ki, İlham bəyim, gəlin fərdi yanaşaq. Bəli. Gənclərə ən azından valideynlər dəstək olmursa, biz dəstək olaq. Mən razıyam sizinlə. Amma mən Mahmudda bir sual vermək istəyirdim ki, Mahmud dünənlə, yəni mən iki gün öncə Mahmudu görmüşdüm, o Mahmud deyil bugün. Mən elə gəl ki, Mahmud dünən mən olmamışam burada, elədiyi hərəkətlərə görə çox peşmandı. Bəli. Yəni, anası və bacısı dedilərlə. Və mən də bilmirəm nələr deyib. Mən də bilmirəm nələr deyib. Amma ayıb. İstəyirsiniz, mən deyim nə dedi. İstəyirəm, İlham müəllim. Bir Azərbaycan kişisi gəlsin burada, arvadının ünvanına xoşa gəlir.
gəlməz ifadələr səsləndirsin. Arvadın əxlaqsız çıxartsın. Arvadı desin ki, nə bilim, 4 ay getdi, mənim arvadı filan kəsin yanında qaldı. Bir həftə getdi, onu ilə bunu ilə qaldı. Mənim anam, bacım belə səhərsi gündə gəlsin desin ki, Azərbaycan xalqı, sizdən üzr istəyirəm. Yo, üzr istəyirəm. Bu hansı milli mənəvi dəyərlərdən baxın, söhbət gedə bilər? Həmin gün, bax mən həmin hansı kişilik meyarlarına danışa bilər? Hansı ailəçilikdə danışa bilər? O dəyərlərdən danışıram. Ona görə mən Nuranə xanıma deyirəm ki, Nuranə xanım, gəlin buna sadə baxmayaq, fərdi yanaşaq. Ümumilikdə baxmayaq, fərdi yanaşaq. Ki Mahmudun elədikləri, dünən elədikləri əlbəttə bəli, yol verilməzdi. Bəli, milyonlar bəli, baxır. Bəli, yol verilməzdi. Bu günləri 16-17 yaşında deyil olan gənc uşaqlar Mahmudun sözləri deyildi. O Mahmudun sözləri deyildi. Baxın, axıra qədər qulaq asmışsınız İbəhman. O, bunun sözləri idi. Axı, anasını da Mahmud istəmişdi. Sözləri və musiqisi Nuranədi deyildi. Öz anasını elədi. Başa düşdü, ifa edirdi Mahmud. Bak, dayan, bir de gidi, bir de gidi. Bu işlere neter baksan ama, ama. Ay Kemal, bu işlere ne? Kemal'a verin sen. Sen bir söz diyeyim. Kemal'ı ben, verin göre, Kemal ne diyor? Kemal ben, ne diyorsan bu işlere neter bakırsın. Kemal bir dedi. Mahmud, neçə vaxtı biz burada, neçə vaxtı biz burada danışırıq? Bir dəqiqə. Sənin gözünü açmağa çalışırıq. Sən bunları görmürsən? O birisi nədir? Yoxsa görürsən, qorxursan, qorxursansa gəl dur mənim yanımda, deyirəm məni müdafiə elə. Amma, mən bu şeylərdən qorxuram. O gəlmiyor. Sən onun yanında dilin qısadır. Nədir səni sıxan? Gəlin xanıma bir sual verək. Baxın, öz anasını gəlib məsələn cəmiyyət içərisində nə qədər insan baxır. Bir istəyən bir dəyərlərdir. Sizcə sizə necə baxar? Gəlin, mən anamı, atamı istəyirəm. Bu da öz anası haqqında danışdı da. Ay, deməli, hər ikisi bir-birinə uyğun insanlardır. Biri yaxşı, biri Nuranə xanım, eyni ailədirlər. İkisi də eyni insanlardır. Bəli, bəli. Amma mən, əgər bunların izdivacını birləşdirirəmsə, qulaq asın, mütləq orada ikisinin də valideyn olmalı. İlham Əli, çox üzr istəyirik. Siz qarşı şəhər olacaqsınız bu ailədə. Baş tutacaq. Bu istivad baş tutsa mən bu verilişə gəlməyəcəm. Bunu da deyək qulağında sırmayacaq. Bu istivad baş tutmayacaq. Mən imkan verməyəcəm ki, bir saf gəncin duyğuları ilə oynasın o təcrübəli qadın. Özü də siz Peyman müəllim burada heyva gül rəqs oynayacaqsınız. Yox, tutacaq, baş tutacaq. Çünki bunu Nuranə istəyir. Mümkünü yoxdur. Zamanşin əlində oxuyacaq. Yox, biz deyirik, əgər Nuranə bu ailəni Nuranə idarə edirsə, Nuranə də bu izdivacı istədiyinə görə bu ailə sürəcək. Ömür boyu Mahmuda baş qaxıncı olacaq o Nuranə. Bəli, amma bunu da unutmayın. Amma sizə bir söz deyim, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə söz deyim. Bir dəqiqə söz deyim sizə. Bir dəqiqə söz deyim. Nuranə gir. Hətta toylarında. Hətta Nuranə gir. Gözünü açmağa çalışan Mahmudun ki, planları tərkib hissəsidir. Mahmud, sən yazıqsan. Bəyin gözü açıq deyil ki. Yox, gözü açıq deyil. Hardan çünki bəy ilk dəfə gözün açıb Nuranəni görüb. O günə qədər bir qadının əlinə toxunmayıb. Əla. Hardan bilirsiniz? Hardan bilirəm? Çünki mənim Mahmuduna şəxsi söhbətlərim olub. Yaşıyırsın, Mahmudu hər şəxsi söhbətlərim olub. Söhbətlərim olub və şəxsi söhbətlərin nəticəsində belə bir qərara gəlmişəm ki, bəli. Deyim ki, mən ilk dəfə Nuranəni görürsəm. Və Nuranə də, çox-çox üzr istəyirəm, Nuranə də profesional insan olduğuna görə artıq həyatda puxtələşib də. Ona görə də Mahmudun gözü kör. Həyat onu o günə qoyub. Yox, yox, məncə sizin həyat onu o günə qoyub. Sizə bir söz deyim. Nuranə ilə Mahmud deyirlər ki, bizim toyumuz olsun. Toyumuzda xınayaxtımız olsun. Amma bircə bir söz deyim. Sizin xınayaxtınız olsa, siz istədiyiniz adamı yox. Xınayaxtınızı Respublikamızın xalq artisti Fatma Mahmudova. Çünki o da ən yaxşı, ən dəyərli Azərbaycanda qınayaqda aparan ağbirçək sözü lazımdır. O da Fatma Ahmudova olacaq inşallah. Mən xahiş edirəm. Amma təhdidəni saxla. Operatordan. Eşitdin, mən gəlməyəcəm, mən belə eləyəcəm, mən belə eləyəcəm. Az kəs, kəs. Bu qədər də Mahmudun susuz aparıb az gətirəm. Bu qədər də Mahmud deyiləm deməkdə, gəlin belə baxaq da məsələyə. Biz burada danışırıq, biraz da mən sənin üçün Mahmud deyiləm, sən Mahmudu aldatdın, sən belə elədin, filan elədin. Biz biraz yanlış danışmırıq bu. Daha da Mahmudu yazıq halına salmırıq. Mahmud, sən bu qədər mi yazıqsın? Mahmud onsuz Allahın yazığıdır. Niyə elə deyirsiniz? Bəs razı deyiləm. Bəs gələcək həyat yoldaşı, toy eləyirsiniz, evlənirsiniz. Qulaq asın, sizə bir söz deyim. Psixoloq deyirsiniz. Bəli.
Verişdən sonra ikisi ilə də oturur, söhbət edin, görün biz dediklərimizdən də ayrı-ayrılıqda. Mən artıq onların psixologiyasını bilirəm. Aysa. Onlar evliliyə ümumiyyətlə hazır. Ataların gözəl bir məsəl var, bir elçisi gülüm olanı, başına kilim olan. Onda Allah qoysa, özünüz bu günləri araşdırma aparın, sabah bunların psixologiyası bizcə-bizcə xalqımıza çatdırarsın. Yaxşı.